Rusiya ile Ukrayna arasında sülh sazişi bir veya iki hafta ərzində ən gec may ayına qədər imzalanabilir. Müvafiq açıqlama ilə Ukrayna Prezidenti Ofisinin rəhbərinin müşaviri Alexey Arestovich çıxış edib. Vilni narode, Vilni Ukrayna. Yeri gəlmişkən, Ukrayna Prezidenti Volodymyr Zelenski Moskva ve Kiyev arasında danışıqların bugün de devam edeceğini bildirib. Volodymyr Zelenski müharibə şəraitində iqtisadiyyata dəstək məqsədi ilə vergi islahatlarının başladığını da elan edib. Zelenski ilkin addım olarak ölkədə əlavə dəyər və əlavə gəlir vergisinin ləğv ediləcəyini bildirib. Bundan əlavə Ukraynada biznes yoxlamaları da ləğv ediləcək. Digər bir sərəncamla Volodymyr Zelenski ölkədə hərbi vəziyyət davam edəcəyi müddətdə beynəlxalq tibb və humanitar təşkilatların əməkdaşları üçün vizasız rejim tətbiq edib. Sanksiyalar da davam edir. Bu dəfə Amerika Birləşmiş Ştatları Dövlət Departamenti Rusiyanın müdafiə sektorunun 11 məmuruna qarşı sanksiyalar tətbiq edib. Onların arasında Rusiya Milli Qvardiyasının rəhbəri Viktor Zolotovun da adı var. Qara siyahadakı şəxslərin hamısının Birləşmiş Ştatlardakı aktivləri dondurulacaq. Bundan əlavə Amerikalılara həmin şəxslərlə biznes əlaqələri yaratmağa qadağa qoyulub. Ağ Evin mətbuat katibi Jen Psaki sanksiyalar sayəsində Rusiya iqtisadiyyatının tamamilə çöktüyünü bildirib. Xavər Əliyeva, Fərda Abbasova, ASTV Xəbər.